Salam dəyərliz izləyicilər, sizlər xoş gəldiniz. Bu günə Binatsır kəsəbəsində orta yola yaxın məsafədə çox gözəl bir ağaclı bağçalıq görürsünüz kimi. 3 sotdan çox torpağı olan 3 otağlı evi təqdim etməyə gəlmişik. Evimizin həyətinə tanış oqlu dəyərliz izləyicilər. Evimiz maşın üçün tamid daşdan üzlənilib. Burada sağ hissədə yaşıllıqsa saxlanıb, qəşəng qazon əkilib bura da. Çöldə üçün sanitar qovşağı və əl yumağı yeri Bakıda gördüyünüz kimi yerində. Şığırlandırma sistemi həyətim var. Çox gözəldir. Kim bağlı bağçalıb istirsə dəyirəzəcrə buyurub yaxınlaşa bilər. Evimiz bina açılıqda, orta yolda, supermarket keçən kimi sağlam əhəldə yerləşir. Asfalt yolda hər tərəf 100 metr məsafəsi var. Evin Sağlı, so, sağ ıı, sol tərəfdən məsafəsi var, dəriləsə isə bir də arxa tərəfdən, sadəcə sağ tərəfdən yoxdur. Evimiz 8 daş qürsülüdür. Damı çerpizli damdır, bahalı damdır. Və burada geniş padvalı var. Boy verəcəyə qədər gördünüz kimi, digər otaqlarda keçid var. Yerində şkafeton olunub. Ha, burdan da qəşəng göstərdim sizlərə şəhərə terassa var dəyərli izzət sam var qoyub əsi çayçırası yerdir. Tam təmirli vəziyyətdədir. Çox gözəldir. Yəni bu evi şəxsən ev sahibi özü tikib, özü də yaşayıb. Burada kombi hissəsi yerəşi və evimizin bütün pəncərələrində reşotkası var. Evimiz koridor sistemli evdir. Gördüyünüz koridor sistemi çox qəşəngdir, genişdir. Sol tərəfdə salonumuz yerləşir. Çox gözəl birə geniş salonumuz var. Evimizdə kondisioner, jurnalni və o komod qalacaq, dəyər seçirəm, o şkaf qalacaq. Qonaq otağı gördüyünüz kimi 2 dənə pəncərəsi var. Bir bu pəncərədə, bir də o pəncərə çox genişdir. Harısı 34 kvadratdır, dəyər seçirəm bu otağı. Evimiz ümumi işdə 120 kvadratə yaxındır. Sağda mətbəx yerləşir. Gördüyünüz hissədə mətbəxdir. Yəni komsu da yətdir hər bir şeyi var. Burdan təqdim edirəm. Ətrafı bir yerə qaldıq, sadə elektronikalər çıxacaq. Burada bir yataq otağıdır rəcəmin yataq otağı var, hərsa 15 kvadratdır. Bütün pəncərələr öz həyətinə baxır. Reyz edirəm. V. 2-ci. Eymizin sağ üst sanitar qovşağına. Bura sanitar qovşağı. Təmir vəziyyətdədir. Və sonuncu yataq otağı. Bura da Sonuncu yataq otağıdır. Onu da qeyd edeyim ki, burada olan nə mebel görürsüz, onlar qalacaqdır, dəyərzəcə. Dəyərzəcə, evimiz binə açılıqda, orta yolda, supermarketə yaxın ərazidə yerləşir, yoldan 100 metr məsafədə. Kim istəsə əlaqə saxlasın, ilkin start qiyməti 83.000 manatdır. Buyurun, təşəkkürlər.